Çoxları həkimə müraciət etmədən birbaşa antibiotik alaraq özünü müalicəyə başlayır. Əslində bu tendensiya COVID-19 pandemiyasından sonra daha geniş yayıldı. Mütəxəssislər isə bildirirlər ki, antibiotiklər mikroorqanizmlərlə bakteriyal infeksiyaların törəciləri ilə mübarizə üçün yaradılıb. Onlar mikroorqanizmlərin strukturuna dağıdıcı təsir edir və çoxalmasına mane olurlar. Amma bakteriyaların heç də hamısı sürətlə məhv olmur. Bəzi dərmanlar effektsiz, hətta təhlükəli ola bilər. Bu dərmanlar lazımsız istifadə edildikdə, orqanizmin patogen mikroorqanizmlərə qarşı müqavimətini azaldır, müalicəni çətinləşdirir. Antibiotiklərdən istifadə həkim tərəfindən xəstənin xüsusiyyətlərinə və xəstəliyə səbəb olan bakteriyaların quruluşuna uyğun olaraq tövsiyə olunur. Bəs antibiotik seçimində nəyə diqqət etmək lazımdır? Azərbaycanda xüsusən müşahidə etdiyim çox düzgün şəkildə antibiotiyaya yanaşmaları düzgün şəkildə, bir mənalı şəkildə deyil. Çox vaxt virus infeksiyalarına da antibiotik xəstələr öz başına istifadə etməyə başlayır evdə. Biraz qızdırması olan kimi, birazcık boğaz ağrıyan kimi. Ancaq bu düzgün bir yanaşma deyil. Öncəliklə xəstə həkimə müraciət etməli və həkim ayırd etməlidir ki, bu bir virus infeksiyasıdır yoxsa bakterial infeksiyadır. Əgər bakterialdırsa və xəstəyə həqiqətən ehtiyac varsa, biz ona uyğun antibiotik, yəni bu xəstənin hardadır infeksiyası, ona uyğun antibiotik təyin edirik. Əgər virusdursa, təyin edəcəyimiz antibiotik heç bir işə yaramaz mexanizması gərəyi. İşə yaramadığı üçün də hər hansı bir onun istifadə uyğun deyil. Niyə deyirsiniz ki, bu çox önəmlidir? Çünki antibiotin normadan artıq biz istifadə etdiyimiz zaman bu səfər antibiotikdə dirənç yaranır. Ona qarşı bir dirənç yaranır. Yəni, biz gələcəkdə xəstəyə həqiqətən də ehtiyac olduğu zaman biz antibiotik təyin etdiyimiz o xəstəyə işə yaramır. Çünki artıq dirənç yaranır və biz məcbur oluruq daha güclü, daha fərqli antibiotiklərə keçməyə. Antibiotik qəbulu bəzi insanlarda antibiotik allergiyası kimi tanınan problemlərə səbəb ola bilər. Belə hallarda dəridə qaşınma, səpkilər, tənəffüs çətinliyi, qan təzyiqinin qəfil azalması, ürək döyüntülərinin tezləşməsi, huşun itirilməsi kimi allergik simptomlar yaranır. İshal, qəbizlik, ürək bulanma, qusma, şişkinlik, həzmsizlik, iştahsızlıq və qarın ağrısı kimi həzm sistemi pozğunluqları antibiotiklərin zərərli təsirləri sırasında yer alır. Birincisi, vaxt itkisi. Məsələ üçün xəstəyə o həmin antibiotik bu xəstəyə üçün uyğun deyil və yaxud da oradakı olan infeksiya üçün uyğun deyil və siz antibiotik gərəksiz istifadə edirsiniz və sizin öz şikayətləriniz də həddən artıq artmağa başlayır, daha ciddi vəziyyət alır. İkinci dediyim, vurğuladığım şey, çox-çox eyni antibiotik istifadə etdiyi zaman orada dirənç yaranır və biz ehtiyac olduğunda ondan o faydanı görə bilmirik. Üçüncü, antibiotik allergik bir preparatdır. Bunu xüsusən iynə formalarını, damarda olan formaları həkim nəzarətsiz evdə öz başına təyin etmək ciddi allergik reaksiyalara gətirib çıxarda bilər və bu da xəstənin həyatı təhlükəsinə gətirib səbəb ola bilər. Antibiotiklər zərərli bakteriyaları məhv etməklə yanaşı, vitaminlərin sorulmasını və qidanın həzmini təmin edən faydalı bakteriyaları məhv edərək immunitet sisteminə mənfi təsir göstərir. Bağırsaq florasına təsir edən bu vəziyyət piylənmə və ya həddindən artıq arıqlama kimi metabolik pozğunluqlara səbəb ola bilər. Şahnur Qasımova, Səbuhi Mustafayev, İSTV Xəbər.